İrəvan-Bakının sülh sazişi layihəsinə dair sonuncu, 10-cu təkliflər paketinə cavab hazırlayır. Bu barədə Ermənistan Xarici İşlər Nazirliyinin mətbuat katibi Ani Badalyan məlumat yayıb. Bildirilib ki, İrəvan artıq səsləndirilmiş və təqdim olunmuş prinsipial müddialara uyğun olaraq ən qısa müddətdə saziş imzalamağa hazırdır. Qeyd edək ki, iyunun 26-sında Ermənistan Azərbaycandan sülh sazişi layihəsi ilə bağlı yeni təkliflər paketi alıb. İyunun 4-də Ermənistan Xarici İşlər Nazirliyinin mətbuat katibi Ani Badalyan bildirib ki, Ermənistan Azərbaycanın sülh müqaviləsi layihəsi ilə bağlı son təkliflərinə yenidən işlənmiş 9-cu redaksiyasını göndərməklə cavab verib.